Salam əziz və hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Güney Azərbaycan televiziyasını izləyirsiniz, açıq yorum verilişi efirdədir. Bugün Türkiyə Cumhuriyyətinin qurucusu və lideri Mustafa Kemal Atatürk'ün vəfatından 85 il ötür, ruhu şad olsun. Keçək mövzumuza, bugünkü mövzumuz Türk dünyasının ortaq media və əlifba birliyidir. Bildiyiniz kimi, Qazaxıstanın Astana şəhərində keçirilən 10-cu Türk Dövlətlər Təşkilatının sammitində bir çox mövzular müzakirə olundu. Onların ən başında dayanan əlifba birliyi və kommunikasiya məsələləri idi. Cənab Erdoğan da bu əlifba məsələsinin yəni önəmini Türk dünyasında bir daha da vurguladı və onun ardından Türk Xəbər Agentliyi yaradıldı İstanbul şəhərində. Bu haqda mövzumuzu müzakirəyə qoyacaq. Bugünkü qatılacaq dostlarımız Dünya Gənc Türk Yazarlar Birliyinin başqanı İntiqam Yaşar və milli fəal Cavad bəy Rəncbər olacaqdı. Salam əziz dostlar, xoş gördük. Axşamınız xeyirli olsun. Axşamınız xeyirli. Axşamınız xeyirli olsun. İntiqam bəy, mövzuya başlamadan öncə bir video rolikimiz var. Onu izləyək birlikdə qayıdaq. Türkmen, Uygur, Tatar, Azer bir boyudur. Kara, Kalpak, Kırgız, Kazak, Muğlar bir soyudur. Özbek, Türkmen, Başkurt, Tatar, Azer bir boyudur. Kara, Kalpak, Kırgız, Kazak, bunlar bir soyudur. Özbekistan, Türkmenistan diye kurmuşlar. Özbekistan, Türkmenistan diye kurmuşlar. Türk milleti her devirde kardeş olmuşlar. Türk milleti
Əziz və hörmətli izləyicilər, verilişimiz davam edir. Türk dünyasının ortaq media və əlifbası haqqında danışacaq. İntiqam bəy, siz Türk dövlətlərinə işinizlə bağlı səfərlər eləyirsiniz. Daha yaxşı, yəni praktik şəkildə bunu bilirsiniz. Bu ortaq əlifba nə qədər önəmlidir? Ümit bəy, verilişimizə başlamaq olaraq fikirlərimə başlamaq istəyirəm. Ortaq Türk anlayışı, Türk dövlətlərinin ortaq tərəfləri deyə təbii ki, başqa dil əlifba birliyi gəlməlidir. Çünki məntiqi cəhətdən belə millətlərin əsas komponenti dildir, təfəkkürdür və yaxınlaşma baxımından bir-birinə bir-birinə birləşmə baxımından prosesin dildən qaynaqlanmağı, dildən start götürməyi çox önəmli hadisədir. Biz artıq şeyin şahidiyik ki, biraz bu təbii proses olduğundan Anadolu türkçəsi, Türkiyə türkçəsi artıq mərkəzi türkçə rolunu oynamağa başlayıb. Çünki bunun da öz bəlli səbəbləri var. Həm mərkəzi türk ən böyük olaraq Türkiyə, qardaş Türkiyənin dilinin türkçəsi, qardaş coğrafiyalara yayğınlaşması, həm də burada filmlərin, istehsal olunan filmlərin türk coğrafiyalarında geniş yayımının böyük təsiri var. Bildiyimiz kimi, bu günlərdə Türk Dövlətlər Təşkilatının zirvə liderlərinin onun zirvə samitində Cənab Rəcəb Tayyib Erdoğanın səsləndirdiyi müəyyən fikir ki, var. Əlifba bu çox önəmli hadisədir, çox önəmli fikirdir və mən çox ümidlə yanaşıram məsələyə ki, bu praktik olaraq həllini tapacaq. Çünki zaman-zaman ortaq əlifbanın yaradılması, ortaq əlifbaya gəlinmə, ortaq əlifbaya gəlinmələr zaman-zaman müxtəlif sektorlarda, müxtəlif alanlarda zaman-zaman bu müzakirə olunmuş məsələdir. Çünki ədəbiyyat, mədəniyyət, digər sahələrdə bu proses çoxdan başlayıb və bunu siyasi arenada, həll edici bir məqamda, zirvə görüşündə liderlərin səslənməsi çox önəmli hadisədir və ümid edirəm ki, bu məsələ böyük bir prosesə yeni bir nəfəs gətirəcək. Biz də ümid edirik, çox sağ olun. İntiqam bəy, bir məsələ də var, ortaq media məsələsi yarandı bildiyiniz kimi İstanbulda. Bu haqda necə düşünürsünüz? Nə qədər önəmlidir bu ortaq media Türk dünyasında? Ortaq media məsələsi belədir ki, biz digər qardaş cümhuriyyətlərlə, məsələn, Qazaxıstan, Qırğız Respublikası, digər hələ ki, təqliyinə əlmiş digər cümhuriyyət qardaş xalqlarımız yaşayan coğrafiyalarla media baxımından tam olaraq hələ biz ürəyimiz istəyən müstəvidə olmasa da, amma Türkiyə ilə Azərbaycan arasında bu yaxınlıq daha çoxdur. Məsələn, bugün Türkiyənin hər hansısa bir regionunda baş vermiş, Azərbaycanın bir regionunda baş vermiş Azərbaycanda əksada doğurursa, demək iki ölkə arasında bu praktik zamanda gedilmiş yol kimi xarakterlidir. Biz nə arzulayırıq? Arzulay elədiyimiz odur ki, müstəqil Türk Cumhuriyyətlərinin hər biri məsafəni qət eləmiş olsun da bu məsələnin kökündə ortaq media qurumlarının, ortaq platformların olmalı çox önəmlidir. Biz bugün Türkiyənin Azərbaycan arasında olan bu məsafə baxımından uzaq olsa da, coğrafi baxımından müəyyən məsafəsi olsa da, amma mənəvi cəhətdən mi deyim, yəni xəbər sürəti cəhətdən Azərbaycanla Türkiyə artıq çox yaxınlaşıb bu məsələdə. Bunu bir platforma halına çevirərək digər cümhuriyyətləri də bura daşımaq ki, çox böyük effekt verəcək. Media bildiyimiz kimi bu proseslərdə böyük gücdür və bunu biz real olaraq sabah üçün, ondan sonraki dönəmlər üçün real nəticələrini görmüş olacaq. Çox sağ olun İntiqam bəy. Sizə təşəkkürümüzü bildiririk. Əziz və hürmətli izləyicilər, ikinci rolikimiz olacaq, video rolik. Onu izləyib qayıdaq. Thank you.
Aferin. Gökte Allah, yerde ayeti Kur'an. Bu da bize Rabbimizden nasipti. Bu dağların, bu yerlerin farkı var. Bu yerlere Türk oğlu, Türk sahiptir. Gökte Allah, yerde ayeti Kur'an. Bu da bize Rabbimizden nasipti. Sayfasında mertlik var. Bize karşı her fitneye birlik var. Vatan için şehit olmak şereftir. Toprağına kan karışmış bir Türk var. Bunu duysun bütün dünya. Yolumuzdan yoktur dönüş. Şerefli bir Türk olmayı Rabbim bize nasip etmiş. Bunu duysun bütün dünya. Kardeşçe olur yükseliş. Onurlu bir ülk olmayı Rabbim bize nasip etmiş. Şehit olmak şereftir. Toprağına kan karışmış bir Türk var. Bunu duysun bütün dünya. Yolumuzdan yoktur dönüş. Onurlu bir Türk olmayı Rabbim bize nasip etmiş. Bunu duysun bütün dünya. Kardeşçe olur yükseliş. Onurlu bir ülk olmayı Rabbim bize nasip etmiş. Əziz və hörmətli izləyicilər, verilişimiz davam eləyir. Bugünkü mövzumuz Türk dünyasının ortaq media və əlifba birliyidir. Verilişimizin qonağı olacaq. Bu mövzunu daha da ətraflı müzakirə eləyəcək. Verilişimizin qonağı milli fəal Cavad bəy Rəncibərdir. Cavad bəy, axşamınız xeyirli olsun. Çox sağ olun. Cavad bəy, bu ortaq əlifba, yəni biz Güney Azərbaycandan danışanda oranın da dərdidir. Çünki bildiyiniz kimi
ərəb əlifbasında hələ də davam edirlər və bu türk dünyası ilə bir qədər də ortaq bağları qopara bilir. Siz nə düşünürsünüz? Ortaq əlifba nə qədər önəmi vardı və gələcəkdə bizi nə gözləyir? Doğrudur, son zamanlar toplandılar Türk Devletler Partisi ve bu arada Alistair'a seçmeye de bir danışıklar olundu. Elbette son karar verilmişti, bilmem ne kadar saçma olacaktı, saçma olacaktı. Tabii ki bu yerinde bizi etkileyebilir. Ancak burada bir sorun vardı, o da bu meseledir ki Güney Azerbaycan özüne bir devlet olmadığı için ərani halda, işgal altında olduğu için bence etkileri bunun artık Güney Azerbaycan'ın devletleşmesinden detaylıdır. Ben böyle bakarım mesela. Ancak Türk devletleri bir arada gelse ortak alfabete karar verseler ve bu ortak alfabete yazılsa bence o yeterince etkileyebilir. Ama doğrudur. Cavad bəy, bu ortada bir məsələ də vardı. Ortaq media məsələsi vardı. Ortaq media nə qədər təsir olacaqdı? Ortaq medianın nə qədər təsiri ola bilər Türk dünyasına? Doğru. Yəni bu xəbər ajanslarının birliyinin yaranması deyə bir xəbəri getdi. Bununla çox yerlərdə qarşılaşdırıq. Çox sevindirici bir addımdır. Məncə bütün İran rejiminin Güney Azərbaycana və Türk dünyasına açıq aydın apardığı savaş alanlarından birisi də mediasik savaşdır. Və mən bu türlü yaranması ilə umutlanıram artıq. Türk Dövlətlər Birliyi xəbər ajansları bundan sonra bizə Güney Azərbaycana. Çünkü ben baktığımda Güney Azərbaycan pəncərəsindən baxıram. Bilirəm ki, bu deyilir, dostlarımız Bütöv Azərbaycan məsələsindən və dövlət məsələsindən bunu artıq analiz edib və imzalayacaq. O yüzden ben Güney Azərbaycan açısından baxıram. Çünkü deyilir, birisi medyanın yoxluğu və bu çeşitli bizim bizə qarşı aparılan propagandalar baxımından baxmaq istəyirəm. Bu xəbər ajansının yaranması bundan sonra bize Güney Azerbaycan Türklerine de milli sorunlarına da daha artık önem vermeye çalışabilirler ve bize İran rejimiyle yapardığımız medyatik savaşta da daha artık destekler yağabilirler. Ben böyle umutlanırım. Ancak ben böyle bakmak istiyorum ki İran'la medyatik savaşta izninizle ben danışıklarımı üç bölümünde istedim ki İran rejiminde medyanın nədir, nə anlam daşı, yeri nədir, millətimizə bu dünyada da yaratdığı sorunlar nə olub, bunları bir görüntü yaratmak istəyirəm. Bundan sonra bilirəm ki, çoxu sorularımızın cavabına da artıq əl tapa biləcəyik. Doğrudur. Rejimində, rejimin varlığında artıq məncə media bağımsızlığından danışmaq imkansızdır. İran rejimində sansor, boykot sistemi o qədər geniş bir hale gəlmiş ki, artıq bu rejim her bir kurumu öz kanatları altına almış. Medya organlarının öz tabliğat sistemine, tabliğat organına çevirip bu rejim öz istediği gazetelere, dergilere, haber ajanslarına, sinema filmlerine ve kültür çalışmalarına izin verir. Onlar haricinde hep isteyen izin verebilmez. İstediği kimi sansür edip hatta özü bu konularda üretime belə getirir. Özü artık öz istediği kitabları, öz istediği yazarlara yazdırır ve onları çıkar. Öz istediği üretimleri, öz istediği yönetmenlere ve yapımcılara yaptırır. Eyni halde bağımsız medyalarla özünü her zaman da savaşta görür. Bilirik de mesela bizim Güneş diye bir televizyonumuz var. Biz her zaman bunlar savaşta görür. Ya başka medyalarımızla İran rejimi özünü her zaman ama savaşta görür. Her zaman yaman yoğuz, boş ittihamlarla bu medyaların bizim gözünden kalmağa çalışır. Sansorlarla, kitap yandırmaklarla, bunu döne döne bunları, tahdidler, terörlerle,
kədəri sahiblərin filtr etməyi ilə bu alanlarda çalışanları artıq aradan qaldırmağa çalışır idarə edilir. Özəlliklə, ölkə içində bağımsız çalışanlara mücərriz ya vermir, ya əksidən getmişdə verilən mücərrizləri də iptal edir və bu qabaqını belə də tutulmaq lazım. Sonra baxdığımızda, son yüzyılın içində həm təhsil həm də indiki rejim tərəfindən davam etdirir. Mən belə baxıram ki, bu artıq xalq hakimiyyətinin, xalq ödəməliyin bir kültürü halini gəlmişdir Sankor. Bu baykot. Malla rejimi, pahlavi rejiminin yardımcısı da, baxın kitablara, filmiyamələrə, senaryolara, tahtlara, islahiyyə verməyə başladı. Bu əsərlər, sinirlən bir bölümlərinin hakimiyyə qalışdı ilk dönələr. Sonra üçcüzlük və yazarlardan istədik özlərini sansor etdirirlər. Yazar bundan sonra özlərini sansor edəcəkdi və bu rejimin sevmədiyi bir sözləri bilə gətirməsinlər, qələmə almasınlar, onları başlıq etməsinlər. Doğru. Sağ olun. Bir paragrafı açıq etdirirlər. Cavad bəy, çox sağ olun, var olun dəyərli fikirləriniz üçün təşəkkür edirik. Verilişimiz davam edir, ancaq bir qısa video rolikimiz olacaq və ardınca xəbər paylaşımı izləyək. Sevdalı, Barsbek komutan, adamız Bahadır.
Xanımlar və cənablar, Günas TV-nin efirində paylaşım verilişini izləyirsiniz. Azərbaycanda və dünya mediasında gəlin birlikdə baxaq görək nələr paylaşılıb. Beləliklə, yerli media ilə başlayırıq. Oxu azda verilən məlumata görə, İspaniyanın Barcelona şəhərində Heydər Əliyevin anadan olmasının 100 illiyinə, 8 noyabr Zəfər günü və 9 noyabr Bayraq gününə həsr olunmuş Zəfərin Qəhrəmanları adlı opera konserti keçirilib. Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi, Barcelonadakı Azərbaycanlılar Cəmiyyəti və Barcelona Azərbaycan evinin təşkilatçılığı ilə baş tutan tədbirdə Azərbaycanın İspaniyadakı səfirliyinin əməkdaşları, Azərbaycan icmasının yerli ictimaiyyəti nümayəndələri və media mənsubları iştirak ediblər. Yerli media ilə davam edirik. Şuşa şəhəri İslam Əməkdaşlığı Təşkilatının 2024-cü il üzrə Gənclər Paytaxtı seçilib. Bu barədə trendə Gənclər və İdman Nazirliyinə məlumat verilib. Bildirilib ki, İslam Əməkdaşlığı Təşkilatı Gənclər Forumunun həyata keçirdiyi Gənclər Paytaxtı 2024 Beynəlxalq Proqramının seçim komissiyası tərəfindən 2024-cü il üzrə namizədliyi irəli sürülən Şuşa şəhərinin İslam Əməkdaşlığı Təşkilatı Gənclər Paytaxtı seçilməsi ilə bağlı yekdilliklə qərar qəbul edilib. Trenddə gedən başqa bir xəbərə baxaq. Azərbaycanın 8 noyabr zəfər günündə Xankəndidə hərbi parad keçirməsi regionda sabitliyə mane olmaq istəyən qüvvələrə önəmli bir mesaj oldu. Bu barədə trendin suallarını cavablandırarkən Amerikalı analitik Irina Zuckerman deyib. O qeyd edib ki, sentyabr ayında keçirilən antiterror əməliyyatı Azərbaycanın zəfərini genişləndirdi və möhkəmləndirdi. İnteqrasiyanı və regionun gələcəyinə müsbət baxışını mümkün etdi. Xankəndidə Azərbaycanın keçirdiyi hərbi parad milli suverenliyin və ərazi bütövlüyünün müdafiəsi məsələsində öz mövqeyində dayanmağın mümkün olduğunu və heç bir qüvvənin manələrinə məhəl qoymadan öz doğru bildiyini etməyin vacibliyini göstərdi, deyə Zuckerman bildirib. Davam edirik, APA Hamasla döyüşdə öldürülən İsrail hərbçisinin babası Qarabağda şəhid olubmuş başlığı ilə xəbər dərc edib. Xəbərdə belə deyilir, İsrail səfirliyi Hamasla döyüşdə həlak olan Azərbaycan əsilli İsrail vətəndaşı barədə paylaşım edib. APA xəbər verir ki, İsrailin Azərbaycandakı səfirliyi bu barədə X hesabında paylaşıb. İsrailin Azərbaycandakı səfirliyi olaraq oktyabrın 7-sində Hamasa qarşı hərbi əməliyyatlar zamanı Azərbaycan əsilli 20 yaşlı serjant Lior Əzizovun həlak olmasından dərin kədər hissi keçiririk. Lior Golani briqadasının döyüşçüsü idi. Liorun atası Timur 2005-ci ildə İsraildə terror aktının qurbanı olub və 5 il sonra aldığı fiziki və psixi xəsarətlərdən dünyasını dəyişib. Babası Vahid Əzizov 1992-ci ildə 1-ci Qarabağ müharibəsi zamanı qəhrəmancasına həlak olub və şəhidlər xiyabanında dəfn olunub deyə səfirliyin paylaşımında qeyd edilib. Davam edirik, əziz izləyicilərimiz. Ukrayna ordusu Rusiyanın ilhaq etdiyi Kırımın Çernomorsk qəsəbəsində 2 desant katerini zərərsizləşdirib. Axaraz xəbər verir ki, bu barədə Ukrayna Müdafiə Nazirliyi Baş Kəşfiyyat İdarəsinin nümayəndəsi Andrey Yusuf bildirib. Məhv edilən qayıq Rusiyanın yüksək sürətli desant gəmiləri seriyasındandır. Rusiya 1993-cü ildə Serna tipli qayıqlar istehsal etməyə başlayıb. Hazırda ölkə 16 belə qayığa malikdir. Salamat News saytı Mehr Xəbər Agentliyinə əsaslanaraq Urmu Gölünün yeni görüntülərini yayıb. Xəbərdə Urmu Gölünün İranın ən böyük gölü olduğunu vurğulayıb. Davam edirik, Şahan News saytı isə ötən gün İrandakı Türkiyə səfirliyi önündə hökumət tərəfindən təşkil edilən eyləmdə şəkillər paylaşıb. Xatırladaq ki, nümayişdə Azərbaycan və Türkiyəyə qarşı çirkin şüarlar və ittihamlar səsləndirilib. İndi isə sosial media xəbərlərinə biraz nəzər salaq. Təbriz Zona Instagram hesabı qəribə bir məsələ haqqında paylaşım edib. Paylaşımda isə belə deyilir. Bugün qonağım olan dostlarımdan birini Təbriz bazarındakı kafelərdən birinə aparmağı planlaşdırdım. Amma təəccüblə gördüm ki, Çapari kafesi, Fərş kafesi və başqaları mühürlənmiş və qapıları da qapanmışdı. Soruşdum, dedilər ki, Təbriz bazarında kafe fəaliyyət göstərməyəcək. Restorana problem yoxdur, amma kafe olmayacaq. Bazardakı kafenin nə problemi var? Düzdür, bazarda çox restoran kafe olmamalıdır, amma bazarda kafe yoxdur deyən hörmətli məsullar, öz evinizdə çay, kofe içmirsinizmi? Ümid edirəm ki, məsullar bir daha düşünəcəklər.
Dəmir Yumruq Instagram hesabı hökumətin Urmu gölünə münasibətindən yazıb. Ötən gün İran parlamentində Urmu gölünün hökumətin prioritetinə salınması üçün səs vermə keçirməli idi. Ancaq sonradan bu məsələ gündəlikdən çıxarılıb. Bu da o deməkdir ki, Urmu gölü məsələsi hələ uzun sürə hökumətin diqqətində olmayacaq. Günəş hökumətin Güney Azərbaycandakı asimilasiya siyasətindən yazıb. Yunanlılar türkləri Yunan kimi göstərmək istəyirlər. Farslar da Azərbaycan xalqını Fars Azəri kimi. Tək fərq odur ki, Türkiyə xalqı Azərbaycandan fərqli olaraq müstəmləkə olunmur, amma onların arzusuna görə gedəcək. Amma onların arzusu baş tutmayacaq. Yunanistan və İrandan daha böyük olan ölkələr belə bunu bacara bilməyib. Ətacı Qafan toponimlən danışıb. Qafan adının araşdırması üçün Google-də dolaşırdım. Türkmən səhrasında, eləcə də Quzey Azərbaycanda bu adda kəndlər gördüm. Ən maraqlısı Güney Azərbaycanda da bu adda bölgələr var. Sayın Qalada Qafan təpəsi adlı bir tarixi təpə var, Cağati çayının yaxınlığında. Yabancı adlı istifadəçi isə Urmu gölünün duz çöllərindən görüntü paylaşaraq belə yazır. Azərbaycan millətin udduğu hava, içdiyi su bu duzlarla dolacaq. Allah səbəbinə lənət eləsin. Səccad Məmmədzadə isə traktor azarkeşləri haqqında belə yazıb. Tutalım ki, Azərbaycan millətinin Tehranın Azadi stadionunda olmasını senzur edib baykot etdiniz. Bəs bu millətin qeyrətini, vətənpərvərliyini necə senzur edəcəksiniz? Paylaşımdan bugünlük paylaşacaqlarımız bu qədər dəyərli dostlar. Günas TV-də qalın, çünki sabah yenə eyni saatda qarşınızda olacaq. Hələlik. Azadlıq fədailəri. Bütöv Azərbaycana gedən yol bizdən, Günas TV-dən başlayır.